Tramp administrasiyası ABŞ-a illik qaçqın qəbuluna limit qoydu. Oktyabrın 30-da Federal Registerdə dərc olunan bildirişdə 2026-cı ildə ölkəyə cəmi 7500 qaçqın qəbul ediləcəyi deyilir. Onların çoxu ağdərli Cənubi Afrika vətəndaşları olacaq. Rəqəmlərlə bağlı heç bir səbəb göstərilməyib. Bunun milli maraqlara uyğun olduğu deyilib. Keçmiş prezident Joe Biden administrasiyası dövründə qaçqın qəbulu üçün illik limit 125 min idi. İndiyədək ölkənin qaçqın proqramına hər iki partiya dəstək verirdi. Donald Trump hakimiyyətə gələndən sonra proqramı dayandırdı. Administrasiya fevralda Afrikanerlər, yəni Avropalı kolonistlərin Cənubi Afrikada olan törəmələrindən ibarət xalq üçün xüsusi proqram yaradıb. Onların ayrı-seçkiliyə və zorakılığa məruz qaldığı iddia edilib. Cənubi Afrika Respublikası isə bu iddiaları təkzib eləyir. Reuters yazır ki, sentyabrın əvvəlinədək ABŞ-a cəmi 138 Cənubi Afrikalı gedib. 2024-cü ildə Amerikaya gedən qaçqın sayı 100 min idi.